Keçmiş Milli Təhlükəsizlik Naziri Eldar Mahmudov oğlu Anar Mahmudovun adı Londonda yeni təsis edilmiş şirkətin sənədlərində ortaya çıxıb. Bu xəbəri məlumatı tanınmış həmkarımız Cavanşir Həsənli yayıb. Britaniya və İrlandiya vətəndaşı Roger John Jobseyn ilk direktoru olduğu Britaniya Group Holdings Limited ötən il martın 22-sində təsdiq edildi. Oktyabr ayında şirkətin ləğvi üçün müraciət verilsə də, ötən ay müraciət geri çəkilib. Şirkətin direktorluğu Anar Mahmudov keçib. Anar Mahmudov dildiyi kimi Eldar Mahmudovun Milli Təhlükəsizlik Nazirliyinin ləğv olunmasına səbəb gəz olan cinayətkar şəbəkənin başçısı Eldar Mahmudovun oğlu Azərbaycan dövlətinin və millətimizin 20 milyard manatını yeyən və hazırda 13 saylı cəza çəkmə müəssisəsində həbs həyatı yaşayan beynəlxalq bankın o zamankı rəhbəri Cahangir Haciyev isə körəkənidə istənəcək.